gözəl bir ifayla istəyirsiniz, davam edək, elə etməyəm təklif edirəm. Buyursun, Aris, dinləyək onu.
Sivər eylə Çox vurdun yaralar Sivər eylə Çox vurdun yaralar Perişan könlüm İllərlə ağladıyam, düşdüm arxanca yaman İllərlə ağladım, düşdüm arxanca yaman Göz yaşım uzaqdı səni göylərə Sən mələk sandım dərgahda ucay Sən mələk sandım dərgahda ucay Sən savurdun məni göylərdən yürə Göylərdən yürə Şöhrət məcnun oldu, öldü səhrada Şöhrət məcnun oldu, öldü səhrada Sən ki Leyli olub, sən ki Leyli olub Ölən deyilsən
Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Bir şey vurğulayaq, şöyə etməyəm. Bəlkə də nə bilim, tamaşaçıların da diqqətindən yayınmadı. Həm başlanğıcda, həm hal-hazırda Arizin ifa etdiyi muham hissəsində sözlər sizə aid idi. Bəli, Nəriz xanım, çox təşəkkür edirəm. Biz Arizin müəllimin ilk ifasında onun sənətindən danışdıq. Bəli. Ancaq mən bir daha təşəkkür edirəm diqqətinə görə. Həm birinci ifada mənim şeirim oxudu, qalmadı, gözəl, ürəyinə sağlıq. Bəli. İndi də heca vəzinində Gəlmə məzarıma adında bir şeirdir. Bu çoxlarının repertuarında var. O cümlədən bunu belə yeri gəlmişkən deyim ki, bəli, bu illəri 2015-ci ildə, yəni mənim üçün bir neçə bəli, bəli. Bu 2015-ci ildə bunu Təbrizdə buraxıblar. Çox gözəl. Deməli, mənim üçün orada Təbriz Qaradağ aşıqları, 15 nəfər Təbriz Qaradağın məşhur aşıqları, aşıqlar birinin sədri Böyük bəy Ələkbəroğlunun rəhbərliyi ilə bu diski buraxılır. Hər bir aşıq mənim iki şeirimi oxuyur və Təbriz radiosunun da diktoru Ruqiyyə xanım şeirlərimi qiraət edir. Həmin bu şeiri orada da aşıq Cavad Məhərrəmi oxuyur. Nə gözəl. Çox, maşallah, çox gözəl oxudu. Xoş oldu, bəli, ifası. Çox xoş oldu, təşəkkür. Şöyle